Azərbaycan Dövlət Pedagoji Universitetinin Azərbaycan Dilçiliyi Kafedrasının professoru Nəbi Əsgərov vəfat edib. Report xəbər verir ki, professor bugün uzun sürən xəstəlikdən sonra 64 yaşında vəfat edib. Əsgərov qaraciyər sirozundan əziyyət çəkirmiş. Qeyd edək ki, Nəbi Əsgərov 1956-cı il yanvar ayının 24-də anadan olub. O, 1999-cu ildə Azərbaycanda keçirilən ilk bələdiyyə seçkilərində iştirak edib və Xətai rayon Xətai bələdiyyəsinin sədri seçilib.